Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Sentyabrın 4-dən 5-nə keçən gecə Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dövlət Sərhədinin Basarkeçər rayonunun aşağı və yuxarı Şorca yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Yellicə və Zivel yaşayış məntəqələri istiqamətində yerləşən ordumuzun mövqelərini müxtəlif növ atıcı silahlardan intensiv atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub. Bakı şəhəri Nizami rayonunda reabilitasiya mərkəzində fiziki məhdudiyyətli uşaqlara qarşı işgəncə xarakterli hərəkətlər edən şəxslər Cinayət Məcəlləsinin 133-cü maddəsinə əsasən məsuliyyətə cəlb olunublar. Bu hal Cinayət Məcəlləsinin 126 və 127-ci maddələrində göstərilən nəticələrə səbəb olmayan, mütəmadi olaraq döyməklə, zorakı hərəkətlərlə güclü fiziki ağrı və ya psixi izdırablar vermə cinayət sayılır. Reporta istinadla xəbər verir ki, bunu hüquqşünas Vamiq Şükürov açıqlamasında deyib. Onun sözlərinə görə, pedagog və psixoloqlar tərəfindən təqsirkar şəxs üçün aşkar surətdə yetkinlik yaşına çatmayan, ha belə köməksiz vəziyyətdə olan şəxsə qarşı bundan başqa işgəncə verməklə törədildiyi üçün onları 2 ildən 5 ilə dək müddətinə azadlıqdan məhrum etmə cəzası gözləyir. Qeyd edək ki, sentyabrın 2-sində Nizami rayonu ərazisində fəaliyyət göstərən nitq qüsurlu uşaqlar üçün Mehnur Logopedik və Psixoloji Rehabilitasiya Mərkəzində azyaşlıların tərbiyəçi tərəfindən döyülməsini əks etdirən görüntülər yayılıb. Mərkəzdə fiziki məhdudiyyətli uşaqlara qarşı işgəncə xarakterli hərəkətlər etməkdə şübhəli bilinən şəxslər polis əməkdaşları tərəfindən sentyabrın 3-də saxlanılıb. Faktla bağlı Nizami rayon polis idarəsinin istintaq şöbəsində Cinayət Məcəlləsinin 133-cü maddəsi ilə cinayət işi başladılıb və istintaq davam edir. Dövlət Gömrük Komitəsinin sədr əvəzi General Leytinant Şahin Bağırovun gömrük əməkdaşlarını kütləvi şəkildə işdən çıxardığı iddia edilir. Bu barədə unikal məlumat yayıb. İddiaya görə, sədr əvəzi əməkdaşları narkoloji analizdən keçirib. Belə ki, Höfsan və digər postlarda işləyən bəzi gömrük əməkdaşlarının narkotik istifadəçisi olduğu aşkarlanıb. Bundan sonra Şahin Bağırov onları işdən azad edib. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovun məhkəmə iclası davam etdirilib. Hakim Faiq Qəniyevin sədirliyi ilə keçirilən prosesdə ittiham aktının digər hissəsi elan olunub. Aktda bildirilib ki, təqsirləndirilən şəxs bir qrup şəxslə əlbir olaraq müxtəlif mənimsəmə faktı törədib. Diqqətə çatdırılıb ki, təqsirləndirilən şəxs mənimsədiyi 27 milyon manatın 20 milyon manatını dövlət büdcəsinə qaytarıb. Daha sonra ifadə verən Səlim Müslümov özünü tam təqsirli bilib. O, mənimsəmən maddəsi ilə razı olmadığını bildirib. Məhkəmənin növbəti iclası sentyabrın 12-sinə təyin edilib. Sosial şəbəkələrdə kriptovalyuta alqı-satqısı elanları yerləşdirərək insanları aldadan və zərər çəkənlərə 1 milyon manata yaxın maddi ziyan vuran şəxslər saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, naməlum şəxslərin Instagram sosial şəbəkəsində və müxtəlif xəbər portallarında elanlar yerləşdirərək pul qismində yatırım edəcəkləri halda beynəlxalq maliyyə birjalarında ticarət əməliyyatları və kriptovalyuta alqı-satqısı həyata keçirmək yolu ilə külli miqdarda maddi vəsait qazanacaqları adı altında vətəndaşları aldatmaları barədə Daxili İşlər Nazirliyinə çoxsaylı müraciətlər daxil olub. Nazirliyin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat texniki tədbirlər nəticəsində zərər çəkənlərin etibarından sui-istifadə edərək onları qeyd edilən yolla aldadan Rəşid Bayramov və tanışı Vüqar Əliyev saxlanılıb. Müəyyən edilib ki, bu şəxslərin Instagram sosial şəbəkəsində profil yaradaraq onlara müraciət edərək pul göndərən şəxslərə kriptovalyuta alqı-satqısı və beynəlxalq birjalara yatırım etməklə artan xətt üzrə gəlir əldə edəcəkləri barədə yalan vədlər veriblər. Özlərini etibarlı biznes tərəfdaşları kimi göstərmək və bu iş vasitəsilə külli miqdarda qazanc əldə etməyin mümkünlüyü barədə görüntü yaratmaq məqsədi ilə Rəşid Bayramov və Vüqar Əliyev səhifələrində müxtəlif şinikləşdirici videolar yerləşdiriblər. Bu yolla 100-dən artıq şəxsin pulunu ələ keçirən hər iki şəxs əslində beynəlxalq birjalarda və kriptovalyuta alqı-satqısında heç bir əməliyyat etməyərək dələduzluq yolu ilə zərər çəkənləri aldadıblar. Onların bu yolla insanlara 1 milyon manata yaxın ziyan vurduqları müəyyən olunub. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Rəşid Bayramov və Vüqar Əliyev təqsirləndirilən şəxs qismində cəlb edilməklə barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.
Müdafiə Nazirliyinin Şəxsi Heyət Baş İdarəsinin İdeoloji İş və Mənəvi Psixoloji Təminat İdarəsinin rəisi vəzifəsini icra edən General-Mayor Bəkir Orucovun itham olunduğu maddələr məlum olub. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, cinayətçinin istintaqı zamanı ayrı-ayrı hərbi qulluqçulara işgəncə verməsi, onları qanunsuz azadlıqdan məhrum etməsi və digər cinayət əməlləri ilə bağlı əsaslı şübhələr müəyyən edilən Orucov Bəkir Şirinoğlu və Əhmədov Ramil Bəşiroğlu Cinayət Məcəlləsinin 126.3 ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olan qəsdən sağlamlığa ağır zərər vurma, 145.3 qanunsuz azadlıqdan məhrum etmə, 293.3 işgəncə hesab olunmayan, qəddar, qeyri-insani yaxud ləyaqəti alçaldan rəftar və ya cəza, 341.2.2 vəzifə səlahiyyətlərini aşma və 341.2.3-cü maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Bundan əlavə tərtər işi ilə bağlı daha bir neçə nəfər həbs edilib. Belə ki, ötən müddət ərzində işgəncəyə və digər qanunsuz əməllərə məruz qalmış 288 yeni şəxs müəyyən edilərək zərər çəkmiş şəxs qismində tanınmaqla işin halları üzrə tam hərtərəfli dindirilmiş, onların məhkəmə tibbi ekspertizadan keçirilmələri təmin edilib. Beləliklə, işgəncə faktları üzrə əvvəlki istintaq zamanı zərər çəkmiş kimi tanınmış şəxslərlə birlikdə cinayət işləri üzrə hal-hazıradək ümumilikdə 405 nəfər zərər çəkmiş şəxs müəyyən edilib. Tərtər işi ilə bağlı cinayət məsuliyyətinə cəlb edilən şəxslərin sayı isə 17-yə çatıb. Bildirilib ki, cinayət işləri üzrə icraatın təzələnməsindən ötən müddət ərzində ümumilikdə 17 nəfər cinayət məcəlləsinin müxtəlif maddələri ilə cinayət məsuliyyətinə cəlb edilib. Onlardan 12 nəfər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. 1 nəfər barəsində axtarış elan olunub. 4 nəfər isə başqa cinayətlərə görə cəza çəkmə müəssisələrində cəza çəkdikləri nəzərə alınmaqla barələrində qəti imkan tədbiri seçilməyib. Əfqanistanın paytaxtı Kabildə partlayış baş verib. Bu barədə yerli Amaş agentliyi məlumat yayıb. Partlayış Rusiyanın Kabildəki səfirliyi yaxınlığında baş verib. Nəticədə 15-20 nəfərin öldüyü və ya yaralandığı güman edilir. Yaralananlardan ikisi Rusiyalı diplomatdır. Rusiya Xarici İşlər Nazirliyinin məlumatına görə partlayış nəticəsində Rusiya səfirliyinin 2 əməkdaşı həyatını itirib. Rusiya həm iqtisadi, həm də müdafiə qabiliyyətinin təmin edilməsi və fövqəladə halların qarşısının alınması baxımından Arktikaya qayıdır. Bunu Rusiya Prezidenti Vladimir Putin deyib. Biz orada Fövqəladə Hallar Nazirliyinin infrastrukturunu inkişaf etdirəcəyik. Şimal dəniz yolunun inkişafı baş verəcək. Biz artıq orada bir sıra iri iqtisadi layihələrə, o cümlədən energetika işinə start vermişik, deyə o bildirib. Kırımın və işğal altında olan digər ərazilərin sakinləri işğaldan azad olunma dövrünə indidən hazırlaşmalıdırlar. Bunu Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Mikhail Podolyak deyib. İşğal olunmuş ərazilərin, o cümlədən Kırım yarımadasının sakinlərindən işğaldan azad etmə tədbirləri zamanı hökumətin tövsiyələrinə əməl etmələrini xahiş edirik. Sığınacaq düzəldin, kifayət qədər miqdarda su ehtiyatı toplayın, deyə Podolyak bildirib. Ötən gün Nikol Paşinyan hakim mülkü müqavilə fraksiyasının deputatları ilə qapalı görüş keçirib. Onlar qarşıdan gələn yerli hakimiyyət seçkilərini partiyalarının qarşıdan gələn qurultayını müzakirə ediblər. Bu barədə Raparak qazeti məlumat yayıb. Görüşün sonunda Nikol Paşinyan deputatları onunla Azərbaycan Prezidenti İlham Əliyev arasında keçirilən görüşün bəzi təfərrüatları barədə məlumatlandıraraq bildirib ki, ilin sonuna qədər Azərbaycanla sülh müqaviləsi imzalanmalıdır. İran Ermənistanda avtomobil istehsalına başlamağı planlaşdırır. Bunu İranın Ticarət Təşkilatının sədri Əlirza Peymanpak deyib. O bildirib ki, Ermənistanın İqtisadiyyat Nazirinin müavini Narek Teryanla görüşdə ticarət əlaqələrinin inkişafı, tranzit mallarına alternativ yollara, eləcə də birgə məişət və elektron texnikaların birgə istehsalına dair məsələləri müzakirə ediblər. Həmin görüşdə İranın Ermənistanda avtomobil istehsalı həyata keçirmək istəyindən də bəhs olunub. Əlirza Peymanpakın sözlərinə görə, Ermənistanda İslam Respublikasının ticarət mərkəzinin açılması münasibəti ilə bu il oktyabrın ortalarında İranın ticarət nümayəndəsi İrəvana səfər edəcək.
Keçmiş qondarma rejim Dağlıq Qarabağ Respublikasının Müdafiə Nazirinin mətbuat katibi olmuş senior Asatryan Ermənistan cəmiyyətinin ağır duruma düşməsindən giləylənib. Separatçı ordunun spikeri olmuş Asatryan baş nazir Nikol Paşinyanın İrəvanı uçuruma yuvarlanmasından təəssüf edib. O sosial şəbəkələrdə Paşinyanın fotosunu paylaşaraq yazıb ki, Ermənistan hazırda fotoda görünən yemək masasını xatırladır. Belə bir masanı təsəvvür edin. Orada sizə lazım olan bütün yeməklər var. Təsəvvür edin ki, onun ətrafına nəinki bu masanın necə hazırlandığını bilməyən, həm də ondan istifadə etmək üçün elementar mədəniyyətə malik olmayan insanlar toplanıb. Təsəvvür edin ki, masaya toplaşanların yeganə ümid yeri süfrənin başında dayanandır. Hamı ondan nəinki süfrədə necə davranmağı öyrənəcək, həm də onun köməyi ilə masaya nələrsə əlavə edəcəklərini düşünür. Lakin insanlar süfrə başçısının, bir nömrəli müəllimlərinin adımını həvəslə gözləyərkən həmin şəxs acgözlüyüdə ən yaxşı yeməklərin seçilmiş hissəsini götürüb dişləri arasında dartmağa başlayır. Beləcə, hər kəs görür ki, süfrə başçısından başqa nə isə gözləmək mənasızdır. İnsanlar ondan nümunə götürərək eyni acgözlüklə hücuma keçirlər. Müəyyən müddətdən sonra nəinki yeməyə, ümumilikdə masaya hücum edirlər. Müqayisə nə dərəcədə məqsədə uyğundur bilmirəm, amma məni ifadəmə görə bağışlayın. Bugün vətənimiz bu masaya çox bənziyir, deyə Asatryan erməni xalqını liderinə baxıb süfrəyə cuman kütləyə bənzədib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sentyabrın 6-sında Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənilir. Gün ərzində bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyinin arabir güclənəcəyi gözlənilir. Havanın temperaturu gecə 18-20, gündüz 23-26 dərəcə, Bakıda gecə 18-20, gündüz 23-25 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunundan 763 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-75% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Əsasən dağlıq və dağətəyi rayonlarda leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 16-21, gündüz 25-29 dərəcə, dağlarda gecə 3-8, gündüz 9-14 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.